Mən Kərim Obradi, İsmayılovlu, Astara rayonundan gəldim. Heç kim uşaqları saxlamadı, düz demədi, qovdular. Rayonda iş yox, gücü yox. Gəldim bura, Bakıya, Sabunçuda keçidə, Kərədə qaldım. Məsələn, bunun üçün arada ətir mətir, yəni 5 manat çörək pulu çıxırdı, gediş belə, üzük müzik, ağır işdə ola bilmədim. Həkim yerləşir, hamısı burada. Pensiya kağızı, əli ilə əmək şeydə olmamışam. Çür çarım, yəni dayanıb, kəsiblər, uşaq kurulacaq, bıraq olunub, yəni vermirlər. Yəni, polisin aparatına, hər bir yerə, nə qədər dövlət deputat, hamına yazdım, hər bir şey şikayət edəm, baxan olmadı. Amma indi dövlətdən, imkanlı şəxslərdən, bir heyrət şeylərdən, haradansa bir ki, cəmiyyətdən ki, bir kömək ki, mən evin pulunu, imar cəmiyyətini, ərzaqımı, hubusimi, paltarımı, uşaqların hər bir şeyini yerinə qoyum ki, o müdayanı dilənib. Sonra malıcadan sonra ağır işə gedim, hər ayda ödeyim də bunları, hər bir şey yerində olsun, xoş olsun. Ona görə qalıb qarantinə elə bir mürə xahiş edir ki, yeni biri kömək eləyərsə. Abi sen oraya gelmeye çıkmıştın var dedi. Telefon numaram da 077 557 4102.